Qəhrəmanlar unudulmur. Elə indi də bu qəhrəmanlardan biri haqqında danışmaq istəyirəm. Füzuli rayon uğrunda gedən döyüşlərdə şəhid olan Şövqi Əsədov da vətənin igid oğullarından idi. O öz qəhrəmanlığı ilə çoxlarına örnək oldu. Şövqi Əsədovun qəhrəmanlıq yoluna nəzər yetirək. Şövqi Əsədov 1973-cü il avqustun 1-də Aşağı Seydəhmətli kəndində anadan olmuşdur. Bir çox həm yerlərimiz kimi ermənilərin Azərbaycana qarşı işğalçılıq siyasəti zamanı kəndlərdə 1992-ci ildə yaradılan özünün müdafiə batalyonuna yazılmışdır. Bütün həyata keçirilən hərbi əməliyyatda iştirak edir. Batalyonun kəşfiyyat qrupunun üzvü idi. Döyüşlərdə iştirak edərkən yaralanır. Ailəsinə ölüm xəbər gəlir. Ancaq ölmədiyi, yaralı olduğu bilinir. Həkimlər ona döyüşlərə qayıtmağa icazə verməyib. Şövqünün israrlı olduğunu görüb, komandirləri onu PDM ekipajına yazırlar. 1994-cü ilin aprelində Aşağı Seydəhmətli kəndi uğrunda gedən döyüşlərdə düşmən tərəfindən atılan top mərmisi nəticəsində bir neçə əskər yoldaşları ilə birlikdə şəhid olmuşdur. 12 gün düşmən tərəfində qaldıqdan sonra aprelin 30-u nəşi götürülüb dəfn edilmişdir. Şəhidlər qeyrət tacı, ucalıq zirvəsidir. Şəhidlər haqqın səsi, azadlıq nəğməsidir. Şəhidlər yatan qəbir, istiqlal türbəsidir. Şəhidlər Tanrımızın sevdiyi bəndələrdir. Şəhidlər ölmür heç vaxt, ömrü dünya qədərdir. Şəhidlər xiyar.